Abş prezidenti Donald Tramp koronavirus peyvəndinin nə zaman hazır olacağı barədə proqnoz verib. Biqazın Ta Saatina adan verdiyi xəbərə görə bu barədə o Fox News-un ifirinə danışıb. Onun sözlərinə əsasən Amerikalı mütəxəssislər bu ilin sonunadək yeni koronavirusa qarşı peyvənd hazırlayacaqlar. Biz bunun üzərində fəal işləyirik, deyə Tramp vurğulayıb. ABŞ Milli Allergiya və Yolxucu Xəstəliklər İnstitutunun rəhbəri Anthony Fauci-nin sözlərinə əsasən, prezident administrasiyası 2021-ci ilin yanvarına qədər qoronavirusa qarşı peyvent hazırlamağı planlaşdırır, lakin buna zəmanət vermir.